adım Babur. Mən data oku mərkəzində robotexnika kursunda oxuyuram. Mən bu gün LED-lamp işləri arxalı animasiya dizisi öyrəndim. Birincisi, həmə bilən svetofor animasiyası, ikincisi işi animasiyan düzdüm. Gördürənlərsin, inabı ortadan başlayıb çetək hərəkətlərini tutdu. Mən buna iş üçün kod yazdım. Kod yazışı arxalı işi olan psikələr yanıb hərəkətlərini tutdu. Bu kodla yazış üçün mən 15 gün vaxtım getdi. Mən oradan gəlməyəkən asan bok qaldı. Mən bir yerə gəməzsən əldim. Mürətdir, nərsən əzə düşü, kod yazışı, oyun yazışı bilməsədim. Bir yerə gəlib mən, nərsən əzə düşü.